Okay, so I'm back. Hi. First off, I'd like to start this video by thanking everybody for all of the immense support you have shown me. I never thought my return to YouTube would garner any amount of praise. I'm really, really grateful for that, and it really motivates me to create more content. So without further ado, let's get into today's video. So you must be wondering, Anjana, why are you making a second part to the video regarding Totu? A lot has happened since I made my previous video. I noticed that people were taking my initial YouTube video out of context. Yes, I know I sound like Andrew Tate. Essentially, it was a 23-minute long video. Only clips were taken. That kind of changed the narrative about who I was siding with, because that was not what I intended to do. My intention was to educate and inform everybody who was watching, and obviously debunk the claims made by those who had no knowledge whatsoever about Azerbaijan or our culture. But in addition to that, I feel like I also failed to be neutral, because I was so hell-bent on debunking the claims made by people in the US and Europe who were super ignorant, may I add, that I didn't look into the articles they were providing. All I did was focus on Azerbaijani sources. And I somehow managed to forget that journalistic integrity in Azerbaijan has been dead for quite a long time. But regardless of that, I thought, okay, let's look into an Azerbaijani source. I'm sure they're going to be telling the truth. And I don't know. Honestly, I don't know. I realized that I should have done my own independent research. I should have spoken to the individuals involved directly. I should have done better, and for that I apologize to you guys. But with that being said, I do want to do it in this video, and for that reason I decided to collaborate with an Azerbaijani citizen who happens to be my good friend Syama. Go follow her on TikTok. And we decided to work together on this case and speak to the people involved in this whole fiasco with Totu. So with Syama's help, I managed to interview Ms. Kyonur Gasimova, the owner of Sevgi Evi, and Ms. Kamala Agazadeh, the president of Azerbaijan's Children's Union. And why we spoke to Ms. Kyonur was because we know that she has direct interaction with Totu, and she knows about her case and everything. And we just wanted further clarification about the accusations that were made against her and Sevgi Evi, not only by the Americans and the Europeans, but by Azerbaijani citizens as well. As to what's going on with the whole grooming thing, why are people accusing you of that, what happened, and so on. So we wanted to talk to her about the grooming and sexualization allegations and Totu's general state at Sevgi Evi. And we wanted to speak to Ms. Kamala because she was the one to initially shed light upon the case related to Totu in Azerbaijan. And may I add real quick that Ms. Kamala was the one to initially shed light upon Totu's case before all of the Americans with the white savior complex barged in on TikTok. So just putting that out there. Before some of you lose your shit over Syama and me speaking to Ms. Kyonur, I just want to ask you guys a question real quick. Have you ever heard of this little thing called investigative journalism? I don't mean to compare Ms. Kyonur or Ms. Kamala to the likes of Ted Bundy. But do you think that the people that interviewed Ted Bundy supported serial killing? Obviously not. What we're trying to do is solely get some information and relay it to you guys. That's all we're trying to do here. We're not here to pick sides. So if that's what you're looking for in this video, I don't think you're really in luck. So with that being said, let's get into our interview with Ms. Kyonur. Mən bilirsiniz, Ümit Yeri Uşaq Sığınacağının Nigar xanımın filial rəhbəri olmuşam. Yeganə filialının rəhbəri mən olmuşam. Nigar ana məni seçdi və filialı
təslim verdi ki, get idarə elə. Sonra gördük ki, uşaq hər şey yaxşıdır, dedi artıq sən öz sığınacağını yarat. Əvvəldən mən yardımlarda olmuşam həmişə. Bizim ailəmizin bir qrupu var idi və mən o rəhbər idim. Onda cəmiyyət dedik de, öz ailəmizin qrupuydu. Biz çox yardımlar, çox ailələrinin, çox uşaqlarını tam təmənnasız, pulsuz əməliyyatlar eləmişik. Şimdi de var idi ki, ən az bir 10 uşağa analıq eləyim. Şükürler olsun. Onu da Allah mənə qismət elədi. İlk gündən Finün 10 gündə Kemal Ağazadə sağ olsun bir gözəl paylaşım paylaşdı ki, sığınacaq bir qadın sığınacaq açıb. Nə ədliyyə nazirliyində qeydiyyat var, məndə faktların hamısı var. Mən faktsız bilirsiniz ki, danışmıram. Bilmə olmayana qədər ağzımı bağlı saxlayıram. Faktım olanda rahat danışıram. Halbuki onun dünyadan xəbəri yox idi ki, mən sənədsiz belə bir şey eləsəm, bir dənə adi bir yazı ramkası vuranda qapının üstünə. Həmin dəqiqə uças qovdular, polislər hamısı gəlir ki, bu nədir? Bizdə bu boyda plakatlardan sonra bizə heç kim heç nə demədisə, deməli ki, nəsə var ki, demədilər də buna. Və səhər uzun yarısında mən evdəydim, gördüm zəng gəldi ki, bütün polislər basıbdır sığınacağım. Dedim, nə polislər sığınacağı basıb. Mən də tez gəldim, sonra Nigar anaya zəng elədik ki, gəldilər, dedilər ki, bəs belə bir paylaşımla bütün orqanları etiketləyib, xanımın o yaşam tərzidir. Mən belə bir şey dedim, o xanımın o yaşam tərzidir. Hər gün o bir şərböhtan eləməlidir, hər gün. Faktsız, faktın olsa başqa bir şey. Faktsız şəkildə bu şər sayılır. Və gəldilər, baxdılar ki, həqiqətən bu boyda biz Ümid yerinin filialıyıq, hər şey qaydasında. Amma yenə də uşaqlar qorxdu. İndi düşünün də, burada analar qorxdu, buradakılar belə bir şey. Hamısı şiddət görmüş, nə bilim, küçəyə atılmış, evdə narkoman atadan, nə bilim, anadan, hamısından qaçan sığınan adamlardır. Onlar her şeyden qorxu hissi var onlarda. Onlarda psixoloji problemler olur. İndi düşünün, onlara görün psixoloji təsiri kim eləyir? Totunun birinci, Xoşqədəm xanım öz verilişində açıq paylaşdığına görə artıq bütün Azərbaycan Totunu tanıyırdı. 10 gün orada verilişdə oldu Totu. Və ona görə də mən gizlədəsi bir şey deyildi. Anasının mən icazəsi ilə, notarial qaydada ananın icazəsi ilə mən onu paylaşmışam və başqa uşaqları mən niyə paylaşmam? Çünki məktəbə gedənlərim var, qorunan uşaqlar var. Hamı deyir, niyə başqa uşaq göstərmirsiniz? Mən icazə olan uşaqları paylaşıram. Nur Hanım, biz neye göre yani bu karara geldiniz ki yani fotonu paylaşasınız? Yani neye göre? İzləyicilərin istəyindən əsas irəli gəldi çox. Bir gün mən bax indi 4-5 gün paylaşmadım Totunu. Bir dənə mənim telefonlarıma, direktə baxsanız, bəlkə də bir 1000 mesajın 900-ü Totunu niyə göstərmirsiniz? Nə oldu Totuya? Ben de fikir verdim ki o size teze gelenden sonra yani tamamıyla değişip yani biraz kökeli. Həm qoturu var idi uşağın. 6 ay biz qoturla mübarizə apardıq. Uşaq da ciddi şəkildə bütün saçı bitirdi uşağın. Biz ilk gələndə Totu birbaşa xəstəxanaya yerləşdirildi. Bir Neye 3 göre ay bir var idi? axı bu anayla küçələrdə orada burada qalıbdı. Mən bugünə kimi dişimlə, dırnağımla elə bir şeylər olub ki, onları fəda eləmişəm. Mən öz uşağımın illiyini ödəməyib Totuya xərcləmişəm onu. O Akif Universiteti Türkiyədə, Antalya'da hamı bilir onu. Bir il dondurmuş, mən bu uşağı xəstə qoya bilmərəm. Ona görə də bu şeylərdə kimsə qayda qanun. Mən öz saxladığım uşağın cavabdehi də özümdə, paylaşdığım da mənə aiddir. Mən qərar verirəm. Çünki bir adamın onun üstündə haqqı yoxdur ki, nəsə tələb eləsin. Mən bu qanun dövlətimizə, hüquq mühafizə orqanlarına və hara hesabat verməliyəmsə hesabatımı vermişəm. Biz evdə uşaqlarımız necə böyüyürsə, Totu da elə böyüyür. Heç kim deməsin ki, mənim evimdə tonqal qalanmır, mənim evimdə uşaqlar yıxılmır, mənim evimdə uşaq ağlamır, mənim evimdə uşaq nəsə istəyir, onu tapıb yeyəndə də olur, yeməyəndə də olur. Bunun hamısı real həyatımız necə davam, axarı ilə davam edirsə, Totunun da həyatı elə davam edir. Sadəcə Totu xəstə uşaqdır, bəzi şeylərə çox diqqət edirik ona. Başqa mən bir şeylə bağlı kiminsə sözünü paylaşımı mən dayandırmayacağım. Və burada da tək Totu deyil, bir belə 14 uşaq, 7 ana, indi də təzə bir ana, 2 uşağımız gəldi. Könül Hanım, sizi necə tapırlar bəs? Əgər siz reklam eləmirsinizsə, yəni bu Biz analar.
A, bir də gələnlər Dövlət Sosial Xidmətlər Agentliyindən gəlir, icra hakimiyyətlərindən gəlir. Bizə dövlət göndərir, polislərlə gəlir amma. Biz istəyirik ki, bu yaxınlarda toplu aparacaq xarici müalicəyə. Türkiyə artıq danışılıbdır, orada tam müalicəsi gedəcəkdir və sağ olsunlar ki, dəstəklər, biz təmənnasız müalicə eləyəcəyik onu. Və bundan əlavə, elə oldu ki, ana bir ay yerdə yatmışdı, xəstə idi. Və ona həkim yanında aparatlara gedəndə o uşağın yanında rəsmi bir insan olmalıdır. Tək girə bilməz o uşaq ora. Baxla anadakı hal-hazırda sığınacaq uşağı deyil o bizdə. İyun ayından artıq sığınacaq uşağı deyil. Mən bunu çox deyirəm, çünki bunu heç kim bir reaksiya vermir ki, bu uşaq iyun ayının 5-indən anayla bizdə artıq ana işçi olaraq bizdədir. Evləri olmadığında qalırlar burada. Və sığınacaqda nə işlər görür Şəlalə xanım? Uşağın baxımıdır, təmizliyidir, məsələn buranın bazarlığıdır, hamısı ona baxır. Totunu tam kənara qoyuram, onsuz da hələ totu o atanın yanında mümkünsüzdür, onu mən düşünmürəm hələ. Amma ki, oradakı uşağı düşünəndə, orada ata birinci müalicəyə getməlidir. Mən özünə də deyirəm, düzdür, hələ onu qəbul eləmir. Çünki bir ata var orada. Qadın uşaq komitəsinə müraciət olunmalıdır. Ya nəsə burada bir problemli həll eləmək lazımdır. Çünki orada da uşaq var və bu şeyə mənim səlahiyyətim çatmır. Çünki uşaq atan yanında böyüdüyünə görə 2 ildir artıq atan yanında da atıya bağlıdır və bibiyə bağlıdır. O da uşağın orada hüququnu pozub heç bir icraçı uşağı anadan anaya götürüb verə bilməz. Mən bu proseslərdə çox olmuşam. Heç onu mən icazə vermirəm, o uşağın orada hüquqlar tapdanılır. Əsas totu mənim himayəmdədir. Mən totu ilə bağlı qərar verə bilərəm ki, məsəl üçün, ancaq onun sağlamlığı, oxumağı, bu şeylərə qərar verəm. Çünki onların ata-anasının şəxsiyyətinə mən heç vaxt qarışa bilmərəm. Totu allergiyalı uşaqdır. Çox ciddi şəkər dirənci çox yüksəkdir. Və o çox istədiyinə görə hər gün bir limonun suyunu da biz içirdə bir məsələ qabıqlı yedizdirmək məcburiyyətindəyik. Bütün bunları bizim səhifələrdən götürürlər və qısa-qısa kəsib birləşdirirlər. Totu gəndə nəfəs almır və sonra boğulur. Onun ağ ciyərləri bağlı dünyaya gəlib. O ağzını aç nəfəs alıb, ona biz öyrətmişik. Onun həkimi məsləhətidir o. Bizim çox gözəl qanunlarımız var. Mən bir dənə saxta bir şey, nəsə biz pis bir şey eləsəydim, çoxdan əl qoymuşdular. Sizə heç qalmazdı ehtiyac. Siz orada danışana qədər çoxdan əl qoymuşdu hər şeyə. Siz deyirdiniz ki, healthy pul yığırdı. Yəni, bu necə əmələ gəlib? Yəni, nəyə görə? O pul yığır 10 min dolar. Mən görmüşüm onu da. Maliyyənin hüquq müdafiəçisi olduğunu deyir və pulu da ona təhvil verməyini deyir. Mənim bu cür təşkilatımın adını batırdığına görə sonuna kimi də gedir. Salam Tatu. Salam deyir. Bak, salam elə, Tatu, salam elə. Ay, necə şirin uşaqdır. Yəni, belə bir şey var ki, xaricilərin çoxu bu vəziyyətdən istifadə eləməyə çalışırlar əslində. Xaricilər qulaqdan dolma nə işitdirlərsə, bizim mədəniyyətimizi bilmədən, dilimizi bilmədən qanunu heç bilmirlər ki, bu uşağı necə oradan götürmək. Bir çox yazıb ki, məsələn, uşağı uğrayaq, ay, nə bilim, uşağı alaq, məsələn, Azərbaycanın mədəniyyətini bilmədən, məsələn, xiyar yeyir, hə, uşağı seksuallaşdırırlar. Əslində, onların özləri də totunun pis, negativ bir vəziyyətdə məşhurlaşmasına səbəb oldular. Səbəbkarı, mən həmişə o sözü deyirəm, sapı bizdən olan baltalardır. Kəmalə Qazadə, sapı bizdən baltalar olmasaydı, Amerika bilmirdi totu kimdir. O bunu qlobal şəkildə paylaşır və sonra da ötürür bir neçə böyük bir kütləsi olan adamlara. Və ondan sonra da qloballaşdırdı. Halbuki o başa düşmürdü ki, bu uşağın, bu taleyinin, bu vəziyyətdə gəlməyinin səbəbkəri özüdür. Vallahi mən bir dənə şey, sonuncu belə bir şey deyirəm ki, hamınızı çox istəyirəm. Hamınızı sevirəm. Məni sevəni də, sevməyəni də, totunu sevəni də, pis danışanı da biz sevirik. Totu ilə bərabər maç eləyirik onları, hə, totu? Sağ ol, sağ ol, elə olun. Qalı belə ona baxıb gülürəm. Və onlara sevgi göndəririk ki, biraz könüllərinə insaf düşsün, biraz nura gəlsinlər. Essentially, you guys may have noticed that Ms. Könül mentioned that there's this TikToker who gained notoriety from Totu's case known as Kelsey. She started a GoFundMe for the reasons that go as follows. The fund will be used to hire international attorneys, investigators, media and advocates like famous human rights activists
Kemal Ağazadeh, who is familiar with the situation and lives in the area. Among the several questions we asked Ms. Kemala about her involvement in Totu's case, we also asked her about her affiliations with the funds that Kelsey was raising. And this is what she had to say. Ben bilmirəm o xanım da kişidir. Bilmirəm. Ben yenidir. Ben İngiliz dilim bilmirəm. Mən bir mənim adımı harda çəkibsə, düz heç o işarələnmiş zat mənə gəlməyib. Bir də görürsüz mən görürəm ki, TikTok-da mənə gəlir. Help Kemal Ağazadə. Görürəm, baxıram ki, ayılla, bunlar bu deyə yenə totunu qoyublar ortaya. Mən ona nə yazım? Mən nə cavab? Mən bilmirəm axı orada nədən danışır. Mənlə heç kim əlaqəyə keçməyib. Since she claimed no affiliation with the funds that Kelsey was raising, I DM'd Kelsey on Instagram asking her for her statement. While I was editing the video, I heard back from Kelsey and she sent me quite a lengthy statement which she allowed me to summarize for you guys. However, I'm going to be putting it up on the screen for you guys to read in case I missed something. So Kelsey denies any affiliation with Ms. Kemala. She stated that Ms. Kemala's name was the first one she seen online in association with Totu after she seen the alarming videos about her. Kelsey claimed to admire Ms. Kemala's efforts to shine light upon Totu's case. So essentially, Kelsey claims that there were two reasons why she started the GoFundMe. Firstly, because she thought it would be selfish of her not to help this little child that she thought was in danger. But the second reason for doing it was because she was pressured to, because of a lot of fraudulent GoFundMes that already existed in Totu's name. While there was no concrete plan in sight, Kelsey stated that she and some other online creators thought that by creating the fund, they could use the money raised to fly down to Azerbaijan and interview Ms. Kemala, as she was the only one that had any knowledge on the situation, according to Kelsey. Kelsey states that she did not know the complexities of this case and she apologizes for acting rashly without considering all of the parties involved. She has cancelled the GoFundMe and has refunded everybody with their money. With that being said, let's get into the rest of the questions we asked her. 2006-cı ildə biz küçük uşaqları üçün gün ərzi mərkəzi yaratdıq. O uşaqlar gəlirdilər, biz onların araşdırmasını aparırdıq, hansının sənədi yoxdur, bununla bağlı Daxili İşlər Nazirliyinə müraciət edirdik. Və onu deyim ki, həmin ərəfələrdə biz bəlkə də mindən çox uşağın doğum faktının təsdiqi, vəsiqəsinin bərpası, valideyninin aşkarlanması bu istiqamətdə Daxili İşlər Nazirliyindən sıx əməkdaşlıq eləyərək Ədliyyə Nazirliyindən biz bu prosesləri həyata keçirdik. Küçə uşaqları ilə davamlı işin aparılması üçün əgər gün ərzində axşam saat 7, 8, ən çox qala bildiyimiz 9-a qədər qalıb uşaqla iş aparırdıq və sonra deyirdik ki, yaxşı, sağ ol, biz getməliyik. Yəni burada görürdük ki, biz bu boşluğu özümüz yaradırıq. Bax, o sığınacağın yaranması oradan formalaşdı. Biz daha çox işi qurduq. Məişət zorakılığı və insan alveri qurbanı ehtimalı olan və qurbanların sosial, psixososial reabilitasiyasını həyata keçirdən bir sığınacaq modeli kimi formalaşdıq. Anasının bir məqsədi var idi. Uşağı sığınacağa yerləşdirmək. Mən oradan xanıma səsləndim ki, qızım, bu çox balacadır. Bunun nə problemləri var? Sənin nə problemi? Əvvəla qadın dedi ki, mən hamiləyim. Mənim yoldaşım məni incidib, onunla yaşaya bilmirəm. Ona görə mən artıq çıxmışam. O evdən mənə gün verməyiblər filan. Biz o xanıma təklif edirik. Mənə orada bildirdilər ki, uşağın ağciyərində problemi var. Baxın, mən nəzarət olunmadan, yoxlanılmadan xəstəliyi olan uşağı necə qəbul edeyim? Və mən orada efirə də müraciət edirəm, deyirəm ki, Səhiyyə Nazirliyi və təbibə müraciət edək, bu uşağı sən bir yerdə yerləşin xəstəxanaya, görəm diaqnozu nədir? Diaqnoz təkcə kollektiv üçün deyildir, eyni zamanda gələcəkdə biz bu uşağa hansı addımları atmalıyıq? Qadın dedi ki, mən indi yerləşdirmək istəyirəm. Yəni, mənim qəbul etməməyimin səbəbi, qadına təklif etdim, qadın bunu istəmədi. Dekabr ayında
Lan sayfasından mənə attılar Instagram'da ki, Kemal'e xan görün bu uşaq nə vəziyyətdədir. Dün baxdım ki, uşaq əyilmiş belə əsmə vəziyyətində və ayaq üstə onu yedizdirirlər. Yenə girdim o birilərə də baxdım ki, bu uşaq xəstə olub, xəstəxanada olub və o zaman artıq mən dözmədim. Çünki üst üstə gəldi bu şeylər və mən həmin uşaqla bağlı səhifədə artıq bu ictimailəşmişdi deyən özü paylaşmışdı həm də. Mən kiminsə o gizlin videosunu götürüb eləməmişdim ki. Açıq paylaşım etdim. Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsini işarələdim. Daxili İşlər Nazirliyini işarələdim. Baş prokurorluğu işarələdim ki, bu uşaq ölür. Sonra başladı qadın tək məni təhqir eləmək. Heç birinə də cavab verməmişəm. Heç bir. Əgər mən haqsız olmuşamsa buyursunlar, versinlər mənim məhkəməyə. Sən burada haqlısan. Mən gördüyümü yazmışam. O uşaq Azərbaycan vətəndaşıdır. Və o uşağın taleyi mənə həm də ona görə biganə olmadı ki, mənim üçün bir uşağın hadisəsi mənim özümün hadisəm, mənim özümün faciəmdir. Mənim narahatçılığım bilirsiniz nədir? Əgər sabahları Azərbaycanda insan haqları, uşaq hüquqları ilə bağlı hesabat hazırlananda bu uşağın adı orada keçəndə bu mənim üçün böyük bir zərbədir. O mənə göndərilənlərdən girib bakıcı görürdüm ki, TikTok'da bunlar canlı yayımlar açırlar. Onlar Azərbaycanlı canlı yayımı yoxlayırdılar, yəni sevgi evini. Bu xanım əvvəlcə Instagram'da canlı yayımdaydı. Sonra gördüm TikTok'da canlı yayım açıb. Canlı yayıma ancaq görürdüm. Yəni mənə o qeyd olunmuşları göndərirdilər. Baxırdım ancaq xaricilər yazır. Bu da mı ya hello, salam, privet, niznami belə. Başa düşə bilmirdim ki, burada nə baş verir. Niyə bu qədər xaricilər qoşuldu? Çox güman ki, bu uşağın videosu əldən ələ gəzdikcə daha çox kəşfet nəyi çıxardır üzə? İnsanların ən çox maraq kəsb etdiyi məsələləri. İndi sizlə mənim burada danışdığımı inanın ki, indi canlı qoşaq minlərlə adam qoşulacaq ki, uyda həmin məsələ müzakirə ol. Bir dənə totonun da ora şəklini yapışdırsınız və salam aləyəydi bir-birinə. Bu hamısı yanlış paylaşımlar. O translate-in düşünürəm ki, düzgün olmamasından irəli gəldi. Ağızdan ağıza keçən sözdən irəli gəldi. Amma burada Totoya mən tam əminliklə deyirəm ki, o uşağa heç bir cinsi zorakılıq tətbiq edilməyib, olmayıb. Ki, bu uşaq ölür. Bu uşağa yardım eləyin. Əgər bu uşaq xəstədirsə, niyə bu uşaq davamlı müalicə almır? Hər yerdə başlanıldı o uşağın reklama çəkilməsi ilə bağlı ətrafında müzakirələr. Demirdiniz xəstədir bu uşaq? Demirdiniz ensefalitdir, miopatiya, epilepsiya? Xüsusi qayğıya ehtiyacı olan bir uşağın reklama hansı şərtlərlə çəkilməsi olub? Necə çəkilir? Neçə saat o uşaq ayaqda qalıb? Axı bu xəstə uşaqdır deyirsiniz. Və bu şeylər başladı. Bunu mən təhlil eləyə bilərəm sizlə də. Amma toplum var idi ki, toplumun gözünün qabağında ancaq bir şey formalaşmışdı. Totunu incidiblər, totunu döyüb öldürüblər. Və totun oyunları buna görə bu səbəbə düşüb, vay, birdən-birə də bir sevgi evi çıxıb, bu uşağı himayəyə götürüb sahib çıxıb. Biz xalq olaraq çox sevgili, bağlı, bir-birini duyğusal sevən bir xalqız. Biz bu günləri Amerikada uşağa icazə alıb əgər yarım metrə yaxınlaşmaq olursa, burada biz uşağı duz kimi yalaya da bilərik, hələ bir deyə də bilərik ki, köpək oğlu. Amerikada bu təhqir kimi qəbul olunacaq. Hollandiyada ondan da beş betər, yıxıb sürüyəcəklər, valideynin əlindən uşağı alacaqlar. Xalq
o xüsusiyyətlərini də nəzərə almaq lazımdır. Boşluqlar ola bilər, mexanizmlər də ola bilər. Amma qanunvericilik baxımından biz dünya standartlarına cavab verəcək qanunlar üzərində formalaşıb bizim konstitusiyamızda, qanunlarımızda. Vətəndaş cəmiyyətində daha çox bu mərkəzləri olan müəssisələr deyə xidmətlərin davamlı olaraq monitorinqləri olmalıdır bu bir mənalı şəkildə. Bu günləri bizim vəsaitimiz sığınacağın idarə olunması xeyriyyəçi insanlar tərəfindən formalaşır. Bir manat belə daxil olanda ümumiyyətlə Ədliyyə Nazirliyinin qərarı var. Ədliyyə Nazirliyində 200 manatdan yuxarı vəsait daxil olduqda Ədliyyə Nazirliyində bu əvvəla təşkilatın hesabına daxil olan hər bir vəsaitlə bağlı, hər bir manatla bağlı Ədliyyə Nazirliyinə rəsmi qaydada məktubla müraciət edib onu reyestrə əlavə elətdirmək lazımdır. Ondan sonra o bank əməliyyatlarını həyata keçirtmək olar. Bunların hamısı qanuni şəkildə sənədləşərək olmalıdır. Mən bugün Kəmalə Azadə öz kartımı əgər paylaşıramsa, bu qanuna ziddir. Hər bir xidməti olan təşkilat mütləq şəkildə, bir mənalı şəkildə kadr potensialının inkişaf etdirilməsi, artırılması üçün təlimlərə qatılmalıdır. Bunu Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsi də eləyir, Təhsil Nazirliyindən də olur. Demək ki, nə qədər kadr potensialını gücləndirəcəksən, sən bir o qədər peşəkarcasına çalışacaqsan. So that brings us to the end of this video. I would really, really, really like to thank Ms. Könül and Ms. Kamala for taking the time out of their day to answer these uncomfortable questions that Sema and I asked. Now, in regards to baby Aysu, you guys may have noticed already that she's doing exceptionally better than she was when the initial soup video aired last year, and she seems to be in good hands. She also appears to be very, very, very attached to Miss Könül, which is really nice, and they do seem to care about Totu, and they're really, really trying to do stuff for her. Obviously, there have been a lot of issues on the way, but she doesn't seem like she's ready to give up on Totu. And when it comes to Totu being in danger or being trafficked or whatever the fuck people made up on the internet, clearly that's not happening. However, there's something that Ms. Kamala mentioned that I absolutely agree with. Sevgi Evi does require more intervention of professionals. And in regards to that, I would be willing to help as much as I can in regards to recruiting people, in regards to finding out ways, in regards to researching as somebody who has a background in marketing. However I could help, I'm willing to help in this. Again, the whole reason why I made this video is not because of my opinion. It doesn't matter here. It's for you guys to be able to form your own opinion with all of the information that I have put forward. So, but that's all I have to say. I hope you guys enjoyed this video. I hope it gave you some insight. Share this video, like it, comment, do whatever you did last time. It really helped me. But yeah, I'm out. Bye.